Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Bu gün İsrailin paytaxtı Təl-Əviv şəhərində Azərbaycanın səfirliyinin açılışı olacaq. Konkret az xəbər verir ki, açılış mərasimində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov, həmçinin Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri Səməd Seyidov, Azərbaycan-İsrail Parlamentlərarası Əlaqələr üzrə işçi qrupunun rəhbəri Anatoli Rafilov, qrupun üzvləri Arzu Nağıyev, Ağalar Vəliyev, Fatimə Yıldırım, Elnur Allahverdiyev, Asim Mollazadə və Rasim Musəbəyov iştirak edəcəklər. Qeyd edək ki, 2022-ci ilin sonunda Milli Məclis Azərbaycanın İsraildə səfirliyinin təsis edilməsi haqqında qanun layihəsini qəbul edib. Noyabrın 26-sında Prezident İlham Əliyev Azərbaycan Respublikasının İsrail dövlətində səfirliyinin təsis edilməsi haqqında qanunu təsdiqləyib. Prezident İlham Əliyevin yanvarın 11-də imzaladığı sərəncamı ilə Muxtar Məmmədov Azərbaycanın İsraildəki fövqəladə və səlahiyyətli səfiri təyin edilib. Muxtar Məmmədov bu il martın 26-sında etimadnaməsini İsrail Prezidenti İshak Herzog'a təqdim edib. Ötən gün silahlı hücuma məruz qalan deputat Fazil Mustafa hadisə ilə bağlı ilk açıqlamasını verib. Axaraz xəbər verir ki, Fazil Mustafa jurnalist Eynullah Fətullayev ilə telefon danışığı zamanı hadisənin necə baş verdiyini açıqlayıb. Evə qədər sürdüm, maşını qarajı daxil etmək istəyəndə nə olduğunu başa düşmədim. Pultun düyməsini sıxıb qarajı daxil olmağa hazırlaşırdım. Birdən maşının patbirəsi silkələndi. Çiynimdə dəhşətli ağrı hiss edirdim. Sonra bunun atəş zərbəsi olduğunu anladım. Çünki atəş səslərini eşitdim. Qapını açıb düşdüm. Darvazaya tərəf bir neçə addım atanda artıq ikinci güllə mənə dəydi. Ayağımdan yaralandım. Evə gedərək tez qapını bağladım. Fazil Mustafanın sözlərinə görə sonra qapını bağlayaraq təcili yardım və hüquq mühafizə orqanlarına məlumat veriblər. Təcili yardım maşınında özümü təhlükəsiz hiss edəcəyim xəstəxanaya aparılmağı xahiş etdim. Amma çox qan itirmişdim. Bədənim əsirdi. Başqa heç nə xatırlamıram. Özüm də başa düşmədim necə sağ qaldım. Allah saxladı, möcüzə oldu. İran mediası Fazil Mustafa'ya qarşı terror hücumuna haqq qazandırır. Fazil Mustafa in qarşısında hücuma məruz qalıb. O, əhalisinin əksəriyyəti Şii olan Azərbaycanda Şiiyə düşmənlərindən biridir. Publikas xəbər verir ki, İran mediası Milli Məclisin üzvü Fazil Mustafa'ya qarşı terror aktını bu formada təqdim edir. Hətta terror aktı ilə bağlı məlumatın bu formada təqdimatı İranın dövlət agentliyi İribnius tərəfindən edilib. O cümlədən Sepahın Telegram kanalı da Fazil Mustafa'nı Şiiyə düşməni olaraq göstərib. Bu terror aktının arxasında İranın olduğu ehtimalını artıran məqamdır. İran mediası da Fazil Mustafa'nı Şiiyə düşməni kimi təqdim etməklə hücuma haqq qazandırır. Martın 28-də İrana bağlı terror qrupları bir neçə ölkədə İsrail vətəndaşları və başqa şəxslərə qarşı terror törətməyə çalışıblar. Axaraz xəbər verir ki, Azərbaycan Respublikasında millət vəkili Fazil Mustafa'ya qarşı törədilən terrorla eyni vaxtda Yunanistanın paytaxtı Afinada İsrail vətəndaşlarına məxsus restoranda terror törətməyi planlaşdıran iki şəxs həbs edilib. İsrailin Kəşfiyyat və Xüsusi Tapşırıqlar Təşkilatı saxlanılan şəxslərin İrandan idarə olunan geniş terror şəbəkəsinin üzvü olduqlarını elan edib. Məsələ ilə bağlı Yunanistan polisi açıqlama verib və bildirib ki, iki terrorçunun saxlanılması ilə xaricdən yönəldilən böyük terror şəbəkəsinin təxribatçı planlarının qarşısı alınıb. Afina Xəbər Agentliyi Yunanistan polis rəsmlərinə istinadən xəbər verir ki, 27 və 29 yaşlı terrorçuların Pakistan vətəndaşları olduqlarını və İrandan göstəriş aldıqlarını yazıb. Mossad antiterror əməliyyatında əməkdaşlarının rolunu açıqlayıb və bildirib ki, planlaşdırılan terror aktı İran daxilindən yönəldilmiş geniş şəbəkənin bir hissəsi idi. İsrailin Xarici İşlər Naziri El Cohen terror aktının qarşısını vaxtında aldığı üçün Yunanistan hökumətinə təşəkkür edib. Ukrayna hərbi qüvvələri son sutka ərzində Rusiya işğalçılarının 4 istiqamətdə 57 hücumunu dəf edib. Telegraf.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Düşmən əsas səylərini Liman, Baxmut, Avdid və Marin bölgələrində hücum əməliyyatları keçirməyə yönəldib. Məlumatda deyilir. Qeyd olunur ki, Baxmut, Avdid, Marin və ətrafı hərbi əməliyyatların episentrində qalır. Amma rusların ötən sutka ərzində Kupyan və Liman istiqamətlərindəki hücumları uğursuzluqla nəticələnib. Bundan əlavə Rusiya qoşunları Baxmut şəhərinə hücumlarını davam etdirir. Amma Ukrayna müdafiə qüvvələri şəhərin mərkəzini özündə saxlayır və çoxsaylı hücumları dəf edirlər. Son 24 saat ərzində ruslar Donetsk vilayətinin
Orekhova Vasilivka, İvanisk, Pretetin, Bogdanivka yaşayış məntiqələri ərazilərində uğursuz hücum əməliyyatları keçirib. Ukrayna hərbi qüvvələri gün ərzində Rusların komanda məntiqəsini və sürsat ambarını məhv edib. Son sutka ərzində müdafiə qüvvələrinin aviasiyası işğalçıların şəxsi heyətinin və hərbi texnikasının cəmləşdiyi əraziyə 5 zərbə endirib. Eyni zamanda müdafiəçilərimiz düşmənin Orlan 10 və Zala pualarını vurublar. Baş qərargah bildirib. Bundan əlavə Ukraynanın raket qoşunlarının və artilleriya bölmələri komanda məntiqəsinə işğalçıların canlı qüvvəsinin, silah sursatının və hərbi texnikasının cəmləşdiyi 6 əraziyə Zenit raket kompleksinə, eləcə də sursat anbarına zərbələr endirib. Politolog Cümşüd Nuriyev Telegraf.com-un suallarını cavablandırıb. Onların müsahibəsini təqdim edirik. Rusiya xüsusi təyinatları günlərdir Ermənistanda təlim keçir. Sizcə bu hərbi məşqlər kimə yönəlib? Rus xüsusi təyinatların təlimində vurduqları şərti düşmən kimdir? Rusiya artıq bir dövlət kimi ağlını itirib. Bu təlimlərdə iki məqsəd var. Həm ermənilərə mesaj verir ki, sizin yanınızdayıq, istənilən vaxt sizi qoruyacaq. Bura KTMT və Qarabağla əlaqəli məsələlər daxildir. Eyni zamanda bunu Ermənistana təxribata çəkmək üçün bir aksiya kimi də qiymətləndirmək olar. İkinci bir məqsəd də Azərbaycanla bağlıdır. Bununla həm də Azərbaycana mesaj verirlər ki, sizin müasir ordunuz var, amma bizim də xüsusi təyinatlarımız güclüdür. Əgər onların xüsusi təyinatları dırnaqarası güclüdürsə, niyə aylardır Baxmutu ələ keçirə bilmirlər? Ukraynada ən çox ölən elə Rusiyanın xüsusi təyinatlarıdır. Belə ucuz sessiyalara qaçmaq Rusiyaya şərəf gətirmir. İravanda isə Ermənistanın Beynəlxalq Cinayətlər Məhkəməsinə qoşulması və bu fonda Rusiya lideri Vladimir Putinin bu ölkəyə gələcəyi təqdirdə həbs edilməsi məsələsi müzakirə olunur. Rusiya Ermənistanı xəbərdarlıq edib və Beynəlxalq Cinayət Məhkəməsinə qoşulmasını qəbul edilməz adlandırıb. Belə olan təqdirdə İravan hansı yolu seçəcək? Ermənistan hələ də bir dövlət kimi formalaşmayıb. Paşinyan da peşəkar siyasətçi deyil. Güya bu yolla Putinə təzyiq göstərmək istəyirlər. Amma əks effekt verir. Birincisi Rusiya Ermənistandan belə xəyanət gözləmirdi. İkincisi artıq Ermənistan əllərindən sürüşüb çıxır. Bilirlər ki, Putin İravana gəlməyəcək. Gəlsə də kimsə onu həbs edə bilməz. Bu çərçivədə Ermənistana təzyiq olunur ki, Rusiya ilə bağlı mövqeyini dəyişsin. Rusiya əvvəldən bilməli idi ki, gec-tez ermənilər onu da satacaq. Dəfələrlə Azərbaycan mediasında bu haqda yazılıb, deyilib. Putinin bel bağladığı Ermənistan idi, amma onu da satdılar. Əslində bu Rusiyaya vurulmuş bir şapalaqdır. Özü də tərs şapalaq. Çünki KTMT, MDB və Avrasiya Birliyində bir yerdədirlər. Strateji tərəfdaş və hərbi müttəfiqdirlər. Görünən budur ki, Ermənistan üçün bunun fərqi yoxdur. Hansı resept verilirsə, buna uyğun hərəkət edir. Bu baxımdan qərarın Rusiya tərəfindən aqressiv qarşılanması da anlaşılandır. Bir sözlə Ermənistanın mövqeyi göründü. Bütün bunlar Rusiyada güclü erməni diasporunun onların hakimiyyətdə gücünün olması ilə əlaqəlidir. Putin ətrafında da kifayət qədər erməni yerləşib. İndi Putin və onun ətrafında imkan vermirlər ki, Ermənistana qarşı da belə davransınlar. Amma bu həm də Rusiyanın zəifliyinə dəlalət edir.